xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. Bu aylarda doğulan insanlar daha məsuliyyətli və əzmkar hesab olunur. İnsanların xarakteri və davranışları ilə bağlı müxtəlif fikirlər tarix boyu mövcud olub. Bəzi insanlar xarakter xüsusiyyətlərinin doğulduqları tarixlə, bürclə və ya doğulduqları ayla əlaqəli olduğuna inanırlar. Astrologiya və numerologiyada da bu mövzuda müxtəlif yanaşmalar mövcuddur. Bu dəfə söhbət yanvar, may və oktyabr aylarında doğulan insanlar haqqında irəli sürülən maraqlı iddialardan gedir. Qeyd edək ki, bu yanaşmalar elmi şəkildə sübut edilmiş qaydalar deyil. Yəni insanın məsuliyyətli, çalışqan və ya əzmkar olması yalnız onun doğulduğu ayla müəyyən edilmir. Karakterin formalaşmasına ailə, təhsil, həyat təcrübəsi, sosial mühit və şəxsi seçimlər kimi bir çox amil təsir göstərə bilər. Bununla belə astrologiya və numerologiya mövzuları insanların böyük marağına səbəb olduğu üçün bu iddialara nəzər salmaq maraqlıdır. İlk olaraq yanvar ayında doğulan insanlardan danışaq. Yanvarda doğulan insanların məsuliyyətli və gördükləri işə ciddi yanaşan şəxslər olduğu iddia edilir. Onların əsas xüsusiyyətlərindən birinin işi sadəcə başa çatdırmaq deyil, mümkün qədər keyfiyyətli şəkildə yerinə yetirmək olduğu bildirilir. Belə insanlar üçün görülən işin nəticəsi əhəmiyyət daşıya bilər. Onlar bəzən heç kimin fərq etməyəcəyi xırda detallara belə diqqət yetirə bilərlər. Məsələn, dostlarına və ya ailə üzvlərinə hər hansı bir işdə kömək edirlərsə, yalnız onlardan tələb olunan işi görməklə kifayətlənməyə bilər. Əksinə, işin daha rahat və düzgün tamamlanması üçün əlavə addımlar ata bilərlər. Bu xüsusiyyət onların ətrafındakı insanların etibarını qazanmasına kömək edə bilər. Çünki belə insanlar haqqında ümumi təsəvvür onların üzərinə düşən məsuliyyəti yarımçıq qoymamaqları ilə bağlı olur. Bəzən isə bu yanaşmanın başqa tərəfi də ortaya çıxa bilər. İşin mükəmməl olması istəyindən ötürü onlar adi bir tapşırığa lazım olduğundan daha çox vaxt sərf edə bilərlər. İndi isə may ayında doğulan insanlara keçək. May ayında doğulan şəxslər haqqında irəli sürülən iddialara görə onlar enerjilərini hər işə eyni səviyyədə sərf etmirlər. Onlar üçün hansısa məsələ həqiqətən vacibdirsə, həmin işə daha ciddi şəkildə fokuslana bilirlər. Belə insanların əsas xüsusiyyətlərindən biri qərar verdikdən sonra məqsəddən asanlıqla geri çəkinməmək kimi təqdim olunur. Onlar bir işə başlamazdan əvvəl məlumat toplamağa, plan qurmağa və mümkün nəticələri əvvəlcədən düşünməyə üstünlük verə bilərlər.